Hər kəsi xoş gördüm, dəyərli izləyicilərim. Necəsiz? Bir müddət idi yox idim, başım işlərə qarışmışdı. Arada seans otağından çıxmaq lazımdır, ətrafa baxıb müşahidə etmək lazımdır ki, danışmağa mövzularımız olsun. Və eyni zamanda 3 ay bundan öncə bir layihəyə start verdim. Doğulduğum ölkədə kim ola bilərəm? 17 yaşdan 25 yaşına qədər böyük bir qrup yarandı. Çox maraqlı bir yol keçdik, hamısını zaman-zaman paylaşacağım, danışacağım və son olaraq növbə mənə gəldi, çatdı ki, məndən addım istədilər. Bilirsiniz ki, növbədən kənar parlament seçkilərinə start verildi və gənclər dedilər ki, bu dəfə Samirə xanım sıra sizdədir. Belə ki, mən tələbələrlə çox işləyirəm, gənclərlə, onlara cəsarətli olmağı, hədəfə doğru getməyi, mübariz olmağı aşılayıram. Dedilər, siz başlayın və bizimlə də o təcrübələri paylaşın. İlk başda tərəddüd etdim düzü, 13-ü başlamışdı artıq namizədliyi irəli sürmək, mən 15-i tamam dedim. Və üst tutdum Suraxanı rayonu, 30 saylı Suraxanı rayonu birinci seçki dairəsinə, belə ki, 31 il Hövsan qəsəbəsində yaşamışam. Və qarşılaşdığım problemləri danışacağım. Tək bu sahə deyil, digər sahələrdə hansı problemlər olubdur, onları sizlə paylaşacağım. Seçkilərlə bağlı, çünki hal-hazırda bu məsələ gedir, sizinlə paylaşmaq istədim. Təbii ki, ilk dəfədir namizədliyimi irəli sürürdüm və müraciət etdiyim təqdirdə dairəyə məni 70 yaşında katib Oqtay Əliyev və sədr Nadir bəy qarşıladı. Mən biraz təəccübdə qaldım ki, insan təqaüddə olmalıdır. Oqtay bəy deyəndə belə acığına gəlir ki, mənə bəy deməyin, bilməlim, baba, müəllim də xoşuna gəlmir. Oqtay baba mı demək, artıq siz deməyə başladım. Və bir gərginliyi o dəqiqə hiss elədim ki, tanıdılar, izləyirik və artıq o ki, yəni tanınmış adam namizədliyini irəli sürüb, sanki bir maniyə kimi bunu dərhal hiss elədim. Və ilk başda həmən negativliyi, aqressivliyi aşağılamaq, məsələn, blank doldurursan, sual verirsən, gəlmirsən namizədliyi irəli sürməyə, savadsız sual verirsən, savadsızsan, belə bir sözlərlə qarşılaşanda çox təəccübdə qalmışdım. Maksimum şəkildə emosiyalarımı qorunmağa çalışırdım sona qədər. Belə ki, hər şeyi də burada qeyd eləmişəm. Diplom kopyası, şəxsiyyətin kopyasını və 3-ün 4-ü olan şəkli təqdim etməkdən ötürü və bir blank doldurmaqdan ötürü 1 saat 15 dəqiqə zaman keçdi. Belə ki, adama salam verirsən, salamı istəyər alacaq, istəyər almayacaq. 15 dəqiqədən sonra sual verirsən, cavab verəcək ya verməyəcək. Süni şəkildə belə davranışlar, 15 dəfə papqanı açıb bağlamaq, sanki belə vaxt öldürmək, özünü belə mərkəzə gətirmək, dəhşət yüksək ego, biraz anlamadım bu məsələləri. Əslində anlayıram əmrisini. Uzun sözün qısası, növbəti mərhələdə dedilər ki, hesabat açmalısan Suraxanı rayonu üzrə olan məhz Beynəlxalq Bank filialında. Niyə? Dedilər, orada olmalıdır. Üst tutdum Suraxanı rayonu Beynəlxalq Bank filialına, mənə imtina etdilər, hesab açmadılar. Mir Cəfər bəyin rəhbərlik etdiyi bank dedi ki, siz özünüzlə blank gətirməlisiniz, namizədlər özləri ilə blank gətirirlər. Nə blankı, heç kim bilmir, bizdə yoxdur o blank, qutarıb. 13-ü başlanılıb şənbə günü. Bazar günü siz çalışmırsınız, 15-i bu necə ola bilər blank qutarsın? Dedilər, siz gedirsiniz Suraxanıda notariusa, notarius sizə blank verir, siz gətirirsiniz, biz burada təsdiq edirik. Üst tuturam notariusa, notariat məntəqəyə daxil olanda həyatımın şokunu yaşadım. 50 il bundan qabaq o notariuslar olur deyə, 10 kvadratlıq yerdə 50 nəfər adam. Axırıncı kimdir? Söhbəti hələ də davam edir. Gigiyenik qaydalar sıfır əməl etmək. Və mənə dedilər, siz rəhbərliyin yanına keçin. 3 kvadratlıq yerdə rəhbərlik oturub seriala baxır telefonda, üzümə baxmadan qışqırır ki, mən notariat məntəqəyəm, mən ancaq möhür vururam. Gedin mənə, gətirin, mən vurum. Məndə blank olmur. Hamını bura göndərirlər. Uzun sözün qısası, yenidən qayıdıram Beynəlxalq Banka, deyirlər ki, bizdə qutarıb o blank, dedim, baxa, bir yax deyirdiniz, yoxdur ümumiyyətlə. Yox, bizdə blank qutarıb, 2 gündən sonra kuryer gətirəcək, gözləyin, biz sizə deyərik. Düşündüm, mən niyə gözləməliyəm ki, bank deyil. Gəldim Xətai rayonuma,
Girdim Beynəlxalq Bankın filialına. Çox sağ olsunlar, çox gözəl şəkildə. Həmən heç bir blank lazım deyilmiş sən demə. Hesab açılır, verilir ki, budur. Mən gedirəm dairəyə, Oktay babaya təhvil verirəm. Oktay baba acıqlanır ki, sən niyə bunu Suraxanı rayonunda açmamısan? Nə fərqi var? Yox, sən bunu Suraxanıda açmalıydın. Ay ağsaqqal, şəhərdə açıb gətirmişəm. Hesabat lazım deyil, buyur. Neysə, deyinə-deyinə yığır onu. Sö, biz sizə deyəcəyik, gələrsiz imza vərəqələrini təsdiq olunsa götürərsiz. Tamam. 4 gündən sonra mənə zəng eləyirlər ki, səhər gəl, 5-ci günü götür imza vərəqələrini. Səhər dururam, dairəyə gedirəm. 2 saat gözləyirəm, yoxdur. Xanım əlaqə saxlayır ki, bəs Amirə xanım gəlib. Qoy gözləsin, mənim işim var. Bir az daha gözləyəndən sonra mən özümə əlaqə saxlayıram. Deyir ki, mənim əlimdə işim var. Nə vaxt qutaracaq, onda da gəlib verəcəm. Və mənim nömrəmi sənə kim verir? Deyirəm, dünən özümü zəng eləmişsiniz ki, səhər gəl götür. Mən mərkəzi seçki komissiyasına əlaqə yaradıram. Deyirəm ki, bəs məni incidirlər də. Gəh bankda hesabat açmırlar, gəh burada bunu eləyirlər. Mərkəzi seçki komissiyası əlaqə saxlayır, sən demə yuxarıda katibə var imiş, dərhal məni çağırırlar, imza vərəqələrini verirlər ki, buyurun, gedin, 5 gün vaxtınız var, səs yığın. Sən demə, avqustun 2-sinə qədər səslər yığılmalıymış. Mən də düşünürəm ki, 5 gün ərzində mən bunu yığa bilməyəcəm və təbii ki, bütün bu gedişatı qrupda gənclərlə, hamı ilə paylaşıram və uzun müddətdir də hövsanda olmuram. Tanıdığım, bildiyim adamlara müraciət edirəm, bölgə edirik, mən özüm də düşürəm səs yığmağa, onu deyim ki, qəsəbədə deputat sözün dısına elə bir aqressiya var ki, elə bir nifrət, elə bir kin var ki, yəni adamı parçalayarlar. Hətta 2 dəfə üstümə hücum olundu, elə bildilər ki, bundan öncə 2 dəfə təkrar seçilən Suraxanı rayonu üzrə xanımla səhv saldılar. Üstümə gəlirdilər, sonra yəqin ki, tanıdılar psixolog kimi ən azından və bir az da yaşamışam orada indi tanıyıblar yəqin ki, sağ olsunlar, xoş qarşıladılar sonradan, imzalarını atdılar, minnətdarlığımı bildirirəm, həqiqətən qınamıram insanları, dövlət məmurlarına qarşı çox biabırçı vəziyyətdədir, yəni hörmət deyə bir şey yoxdur, zəncir çeynirlər desəm daha doğru olar. Səslər toplanılır. Təbii ki, bu yolda hansı ki adamlarla əvvəldən danışmışdım ki, mənə yardım edərsiz, Sövsanda yaşayanlar ilk başda mənə əlbəttə ki, edərik. Amma bir gün sonra onlara əlaqə saxlayanda heç kim telefona cavab verməli. Məlum oldu ki, artıq başqalarına söz veriblər. Pula satılanlar oldu. 200 manata, 300 manata, 100 manata satılanlar. Suraxanı rayonunda klinika ilə əlaqə saxladıq. Tanış xanımlar var idi. Dedilər, gəlsin Samirə xanım, biz səs veririk. Getdik Suraxanı rayonuna, baş həkim bütün işçilərə tapşırdı ki, heç kim ona səs verməyəcək, bizim adam var, siz ona səs verəcəksiniz. Və insanlar sanki qalustuk pencək görən adamdan qorxurlar, başa düşmürlər ki, sənin səsin sənin qədər dəyərli deyə heç kim onu səndən ala bilməz. Bu şəkildə çalışdığım qədər 4 gün ərzində gətirib səslər verirəm, mənə Oktay baba baxır belə ki, sən necə belə operativ işləyə bilərsən ki? Valla, indi burada yaşadığım tanışlarıma dedim. Tamam, bunlar sən demə, hardan ki, mən səslər yığmışam, yenidən bir-bir sorğulamağa başlayıblar və sorğuladıqları təqdirdə mən bilmirəm necə olur ki, sonradan mənə çıxırlar bir neçə gün sonra, bilməm, 2 ya 3 gün sonra dairəyə dəvət edirlər, komissiya üzvlərini çağırıblar, iclas təşkil edirlər. Hamısı 65 üstü yuxarı insanlar, hansı ki illərlə çalışırlar, bu yanlışdır. Hər seçkidə tamam fərqli insanlar olmalıdır bildiyim qədər ki, eyni komanda işləyə bilməz və onların hamısı təqaüddə olmalıdır. Orada nə gəzirlər? Və ki, sizin 174 səsiniz yanlışdır. Biri 174 dedi, biri 126 dedi. Sonda ümumiyyətlə dedilər, 499-dan 4-ü yanlışdır. Onlar öyrəniblər ki, kimlər mənə kömək edirlər, düşünürəm ki, özləri çıxıblar onlara və onlar o adamlar mənə, çünki zəngə cavab vermədilər ki, soruşanda siz necə yığmısınız bu cavabı, heç kim mənə cavab vermədi. Dədiyim kimi dedilər ki, etibarsız səslər var, budur, budur, yəni güvəndiyiniz insanlar, Rus demişkən, sizi podvadiz ediblər, dedim, neynəyək.
Yəni, olur, zaten bilirəm ki, özündən başqa kimsəyə güvənməli deyilsən, amma o adam da kiməsə güvənib, o da kiməsə güvənib, kimsə istəyib indi bəlkə də asan şəkildə yanlış olub, kimsə bəlkə bilə-bilə edib, indi bunu biz bilə bilmərik. Amma tamam, olsun dedim, mən bir söz demirəm. Bir şeydə ki, özüm iştirak etməmişəm, inanmışam, mən ona heç bir şey edə bilmərəm. Amma özüm iştirak etdiyimi bilirəm ki, etibarlıdır. Çox gözəl şəkildə danışıb gülə-gülə. Sonda dedilər ki, indi siz zəhmət olmasa ərizə yazın ki, namizədliyimi geri çəkirəm. Orada artıq dayandım. Dedim ki, yox, mən niyə ərizə yazmalıyam ki, namizədliyimi geri çəkirəm? Siz yazsanız daha yaxşı olar, məqsədə uyğundur. Dedim, xeyr. Bu arada vəkalətnamə verdiyim insan, vəkillik edən insan da oradaydı şəxs və o da dedi ki, xeyr, Samirə xanım niyə yazsın ki, namizədliyini geri çəkir? Və bu onların xoşuna gəlmədi təbii ki. Gedin, düşünün və bir cavab deyin. Dedim, mən nəyə düşünüb cavab deməliyəm ki? Yəni. Bu şəkildə mən dairədən ayrıldım, gəldim evə, amma mənim vəkilimlə əlaqə saxlayıblar ki, deyin geri çəksin. O da sona qədər deyib ki, Samirə xanım namizədliyini geri çəkməyəcək. Növbəti gün səhər saat 7:30, 8-in yarısı mənə zəng gəlir, yuxuluyam, təbii ki, telefonu açıram, görürəm dairədən Oqtay müəllim zəng eləyib ki, sabahınız xeyir, salam. Təcili gələ bilərsiniz dairəyə. Dedim, yaxşı. Durdum ayağa, 15 dəqiqədən sonra bir də zəng gəlir. Neçə dəqiqəyə çata bilərsiniz? Dedim, yəqin ki, 30 dəqiqəyə. Şəhərdən gəlirəm. Gəldim dairəyə və Samirə xanım, heç kim yoxdur. Bir Oqtay müəllimdir, bir də mənəm. Mən sizə çox çalışdım, kömək edim, hər tərəfli. Amma inanın ki, mümkün deyil. Yəni, çox izlənilən xanımsız, səmimi xanımsızsın, çox sağ ol. O mənim şəxsiyyətimə aid bir şeydir, necə bir xanıma. Mənim yanlışım olub, mən bir şey demirəm. Gəlin ərizə yazın, namizədliyinizi geri çəkin. Mən dedim ki, xeyr, mən namizədliyimi geri çəkməyəcəm. Dedi ki, Samirə xanım, sizin çox böyük başqa bir probleminiz də var. Dedim, nəymiş mənim problemim ki, mənim xəbərim yoxdur. Siz vergidən yayınmısınız və bunu göstərməmişsiniz ərizədə. Dedim, mən indiyənə qədər hələ elə bir gün olmayıb ki, vergidə gecikməm olsun. Ay bə ay, il bə il hər şey ödənilir. Bu necə ola bilər? Yəni, yenə də o davranış. Açmaq, qovluq, çıxartmaq. Bax. Baxıram, mənim yazdığım blankdır. Şkalada çəkilib. Heç bir tarix qeyd olunmayıb, heç bir ay qeyd olunmayıb ki, hansı ilin, hansı ayın vergisini göstərməliyəm. Mən götürüb yazmışam 2022-ci ilin ki il tamam olub, 2023-cü il tamam olub, bütün göstərmişəm orada ki, belə ki, öz mühasibatıma zəng elədim, mənə hesabatı verdi. Dedi 2024 hələ tamamlanmayıb. 2024 tamamlandığı təqdirdə o da. Amma lazımdırsa onu da verim. Dedim, əgər istəsələr, tamam, onu da verərsiniz. Və mən hər dəfə bu ərizə yazanda Oqtay müəllim götürür hamısını yoxlayır, deyir, burada səhv yazmışsınız. Məsələn, bu blank da elə bir blankdır ki, mühürlənməyib, notariat məntəqədə təsdiq olunmayıb. Yəni, sadəcə bir blankda doldurursan əlinə. Ki, səhv olanda yenisini verir ki, burada düzəliş edin. Deyirəm, tamam. Yəni, o blanklardan biridir ki, mən onun altında yenə də əlinə yaza bilərəm ki, 2024-ün də tutaq 6 və yaxud 7 ayınında gəlir hesabatı da budur. Göstərə bilərəm. Dedim, bu nə problemdir ki, verin, onu da yazımda, əlimdədir. Yox, olmaz. Siz artıq vermisiniz, aktlaşdırılıb artıq. Dedim, nə aktlaşdırılıb ki? Mənim əlimdədir, mən yayınmamışam vergidən, qanun qarşısında məndə hər şey şəffafdır. Yox, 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 bu sizin üçün çox böyük problemdir və üstəlik də siz soyadınızı dəyişmisiniz. Dedim, bir cədəkə, cinsiyyətimi dəyişməmişəm ki, bugün normal baxılır. Dinimi dəyişməmişəm ki, bugün o da normal baxılır. Nə bilim, nəyimi dəyişməmişəm, soyadımı dəyişmişəm. Onun da açıqlamasını vermişəm ki,
çox uzun soyadım var. Psixologiya sahəsində uzun olduğuna görə zaten hamı bilir ki, mən kimin qızıyam da. Və Bağırova soyadını özüm dedim ki, inciməyim, mən bu soyadı götürürəm ki, psixoloq Samirə Bağırova yaxşı səslənir. Dedilər ki, tamam. Ailə üzvlərimin razılığını almışam, götürmüşəm. Burada nə var ki, qlobal olan problem? Belə. Yazmırsınız, dedim yazmıram, namizədliyimi geri çəkmirəm, siz mənə baş ağrı verirsiniz, dedim üzürlü sayın və təbii ki, mənim artıq emosiyalarım bu iki həftə ərzində dolmaq üzrədir. Gedin, düşünün, dedim düşünməyə ehtiyac yoxdur, o zaman iclas istəyirsiniz, siz gəlməyin, dedim xeyr, niyə gəlməyim ki, gəlmişəmsə buradayam, qohum əqrabalarım da var burada. Və nə vaxt iclas olacaqsa xahiş edirəm, çağırın, mən də iştirak edim. Biz sizə xəbər eləyərik. Və o vəkalətnamə verdiyim şəxs də danışdı ki, yəni əlindədir də burada nə var ki? Yox, yox. Axşam bir də saat dünənləri onun yarısı idi, səhv etmirəm, sonlaş demiş idi. Zəng elədilər ki, dairəyə yaxınlaşın. Gəldim, gördüm, yenə də komissiya üzvləri yığışıblar, axsaqqallar. Və başladılar Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq müddəaları səsləndirirlər. Bu səsləndirəndə 499 səsdən 3 səs belə, 1 səs belə, indi də 4 səs oldu etibarsız, tamam. Və ki, vergidən əsas qaldırdılar bu vergi məsələsini ki, çox gülünc idi mənə görə. Dedim, əzizim, müəllim, axsaqqal, əlimdə deyə hesabat. Bu da sizin yanınızda ruçka ilə yazılır, rəqəm. Ver, yazın. Yox, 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 biz komissiya üzvü olaraq və sədrimiz də hər kəs, sədr qalıb bir qıraqda ümumiyyətlə danışmır, ancaq katib danışır və biz sizin namizədliyinizi imtina edirik, qəbul etmirik. Dedim, edin, akt gətirdilər ki, imza çəkin ki, təsdiq edirəm, dedim, etmirəm, nə də imza çəkmirəm. Və bugün müraciət etdim Mərkəzi Seçki Komissiyasına, getdim ora, məsələni ətraflı şəkildə hüquq şöbəsində danışdım, belə. Demək istədim odur ki, təbii ki, ilk dəfə idi qatılırdım belə bir məsələyə, amma nə yaxşıdır ki, qatıldım həqiqətən. Bilmədiyim şeyləri öyrənmiş oldum. Məni təəccübləndirən o idi ki, çox suallar verildirdi ki, sən ki bilirsən axı, artıq siyahı hazırdı, adlar hazırdı. Mən onu bildim ki, insanlar ümumiyyətlə döydüyüm bir-bir qapılar ki var idi. Heç kimsə ümumiyyətlə deputat səs verməsində iştirak etmir. Ancaq prezident seçkilərində ki, mən özüm sevə-sevə iştirak edirəm, cənab prezidentimizi seçməkdən ötürü ki, hamı hüzurlu bir həyat istəyir, müharibə istəmir, sülh məramlı, yəni sülh şəklində yaşamaq istəyirik. Ona görə də bunu bizim üçün bu sabitliyi qoruyan bizim prezidentimizdir ki, təşəkkürümüzü bildiririk. Və mən onu başa düşdüm ki, səs verməyə gedənlər ancaq yaşlı təbəqədir, o məntəqələrdə də hamısı yaşlı təbəqə, yəni bir-birlərinə və bu, tüm bu maniyyələr kimə görədirsə, yəqin ki, Suraxanı rayonu üzrə kim seçiləcək, hansı ki, qeyd eləmişdim, Suraxanı rayonunda klinikaya da xanımlar demişdi, Samirə xanım, gəlin sizə səs verək, mən ora getdiyim təqdirdə baş həkim hamıya qadağan elədi ki, Samirə xanıma səs verməyəcəksiniz, biz başqa adama səs verəcəyik. İnsanlar, yəni hətta başa düşmürlər ki, səsləri özləri qədər dəyərlidir. Vermirəm və salam. Yəni, budur. Bu qədər. Dinlədiyiniz üçün təşəkkürlər, amma başqa bir paylaşacağım məsələlər daha var. İzləmədə qalın. Bu qədər.